Uşaqlar, salam. Necəsiniz? Mən bugün sizə çox maraqlı bir heyvanlardan söhbət açmaq istəyirəm. Delfinlərdən. Bilirsiniz ki, delfinlər suda yaşayırlar və insanların əhilləşdirə biləcəyi, insanları çox sevən və hətta insanların çox sözünü başa düşən, duyan heyvanlardan, delfinlərdən. Delfinləri mən özüm çox sevirəm. Delfinariyada da, yəni delfinlər saxlanılan, əhilləşdirən yerlərdə də mən olmuşam. Delfinlərin rəqsinə də baxmışam, delfinlərin şovusuna da baxmışam. Çox maraqlıdırlar, çox sevimlidirlər. Və delfinlər balıqlar içərisində, suda yaşayan balıqlar içərisində ən sürətli üzən balıqlardır. Onlar çox sürətlidirlər, cərddirlər. Bir də ki, delfinlər ən çox niyə fərqlidirlər? Delfinlərin özlərinin arasında çoxlu sözləri var. Onlar bir-birini sözlərlə, yəni səs çıxardırlar, o səslərlə bir-birini başa düşürlər, anlayırlar. Və insanlar da sözlərlə delfinləri əhilləşdirməyi bacarır. Delfinlər insanları daha yaxşı duyurlar, daha yaxşı başa düşürlər. Sonra delfinlər balaları olanda ana delfin balasını insanlar kimi qoruyur. Balasını qoymur yanından ayrılsın və hətta başqa dişi delfinlərdə yeni doğulmuş bala delfini qoruyurlar. Ona öyrədirlər necə yaşamaq lazımdır. Sonra delfinlər haqqında maraqlı görün başqa fikirlər nə var? Hə, delfinlər bir maraqlı fikir var ki, suyun içində nəfəs ala bilmirlər. Onlar nəfəs almaq üçün sudan çıxırlar, sudan kənara çıxıb nəfəs alıb bir də suya qayıdırlar. Bir də alimlər tərəfindən müəyyən edilib ki, delfinlərin bir-biri ilə ünsiyyət qurması üçün 14 minə qədər səs siqnalı var. Çoxdur, 14 min uşaqlar, çoxdur. Onu biz o qədər saya bilmərik. Yəni, çoxlu bunların səs siqnalları var. Və delfinlərin arasında bir bədbəxtlik baş verərsə, biri bir dara düşürsə, çətinliyə düşürsə, o biri delfinləri çağırmağı bacarır. O biri delfinlərə xəbər verməyi bacarır. Aa, mən bayaqdan delfinlərdən danışıram. Sizə delfin şəkli göstərmək istəyirəm. Budur, bax, uşaqlar, delfinlər. Bunu da bizim İmarət xanım çəkib mənim üçün hədiyə eləyib. Bax, delfinlər. Və indi mən bugün delfinlər barədə, bu gözəl delfin barədə sizə maraqlı bir hekayə oxuyacağım. Bu hekayəni də bizim yazıçımız, gözəl, dəyərli yazıçımız Yaşar Süleymanlı yazıb. İndi diqqətlə qulaq asaq, mən bu delfinimiz haqqında nağlımıza başlayıram. Uşaqlar, deməli, bizim hekayənin adı belədir, delfin dilində üç kiçik qığıltı. Xəfif yaz küləyi dalğaları sahilə tərəf qovurdu. Sahildən bir az aralıda bir neçə delfin dalğalarla yarışa girib, dalğaların üzərindən atılıb düşürdülər. Oynayırdılar da dalğalarla uşaqlar. Delfinlər özlərinə məxsus şən səsləri ilə elə bil bir-birlərinə görək kim daha yüksəyə atıla biləcək deyib, bu yarışı daha da qızışdırırdılar. Aralarındakı ən kiçik olan bala delfin o birilərindən geri qalmamağa çalışır, daha çox canfəşanlıq edirdi. Uzaqdan sahilə tərəf bir qaraltı gəldiyi göründü. Birazdan bu qaraltı böyüyüb, mühərrikli qayığa çevrildi. Delfinlər qayığı görcək, dalğalarla yarışdan əl çəkib, yaxınlaşan qayığa tərəf üzməyə başladılar. Deməli ki, bu delfinlər bu qayığı tanıyır uşaqlar. Axı, delfinlər ağıllıdır, dedim mən. Söhbətimizin əvvəlində onlar çox ağıllıdırlar. Yanılmamışdılar, qayıqdakı qoca baba, balıqçı babaydı. Delfinlər babanı görcək, sevinç səsləri çıxarıb qayığı dövrəyə aldılar. Bilirsiniz, niyə sevindilər uşaqlar? O baba hər gün delfinlərə yemək gətirirdi. Baba delfinləri görən kimi mühərriki söndürüb qayığı dayandırdı və başındakı köhnə dənizçi beretkasını çıxarıb, dənizçi beretkası, yəni dənizçi papağını çıxarıb, belə papağını çıxardı, biraz aşağı əylərək, salam mənim mehriban və şən dostlarım dedi. Delfinlər də öz növbələrində qəribə səslər çıxardaraq
Sanki babanı salamladılar. Ay sizi delfinler. Baba her zamanki kimi delfinleri yemlədikdən sonra bir müddət onların şən oyunlarını izlədi və sonra hə, mənim əzizlərim, salamat qalın, sabaha qədər deyib mühəriki işə saldı. Yəni qayığını xoddadı ki, işə saldı ki, çıxsın getsin. Delfinlər də öz növbəsində razılıq əlaməti olaraq başlarını aşağı yuxarı edib, elə bil ki, babaya hələlik sabaha qədər deyirdilər. Qayıq yerindən tərpənəndə delfinlər də yarış atları kimi cərgələrib qayıqla yarışa başladılar. Ən çox da qoca balıqçının bu xoşuna gəlirdi. Balıqçı öz qayığınla gedir, delfinlər də onun böyür başınla gedir. Vay, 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 bu günlərin bu, sən yetən bəlli eləyirsən bugün? Vay, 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 mən bugün düzgün yerləşdirməmişəm, mənim şagirdlərim yaxşı görünmür axı bugün uşaqlar. Bunlar niyə belə tənbəlli eləyib bugün? Vay, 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 tənbəl şagirdlərim. Hə, nə oldu görək? Delfinlər də balığın kənarından gedir, nə baş verdi? Birdən bala delfin, bəlkə də təcrübəsizliyindən, bəlkə də hesabı düz götürmədiyindən özünü sürətlə gedən qayığa çırpdı. Vay, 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 görün neynədir. Yaralandı uşaqlar, bax, qayığa çırpdı, yaralandı. Bunu görən qoca tez qayığı geri döndərib baba da özünü yaralı delfin balasına yetirdi. O hərəkətsiz suyun üzərində qalmışdı, delfin balası uşaqlar. Ətrafındakı digər delfinlərsə elə bil haray qoparır, nalə çəkirdilər. Vay, vay, yazıqlar. İçlərindən biri yaralı delfinin anası idi. Burnunun ucu ilə ona toxunub, yanıqlı səslər çıxarırdı. Elə bil, axı sənə nə oldu mənim balam? Niyə belə hərəkətsiz qalmışsan? Bir özünə gəl deyirdi. Vay, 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 vay. Baba qayığı bala delfinə yaxınlaşdırıb, əlləri ilə ona toxundu. Yarası çox ciddi idi. Zərbənin gücündən yazığın kürəyi parçalanmışdı. Delfinlərə tərəf baxıb, təəssüf hissi ilə mən istəməzdim belə olsun dedi. Sonra üzünü delfinlərə tutub, burada qalsa ölə bilər. İcazə verin, onu özümlə sahilə aparım. Bəlkə həkimlər sağalda bildilər, söylədi baba. Elə bil, ana delfin gözləri ilə qocaya yalvarırdı. Nə edirsən et, ama balamı xilas elə deyirdi. Baba üzünü ana delfinə tutub, sənə söz verirəm, əlimdən gələni edəcəm və balanı sağaldıb, sağ salamat sənə qaytaracam dedi. Ana delfin yenə yalvarış dolu baxışlarla qocaya baxıb, sanki sənə inanıram ki, balamı sağ salamat mənə qaytaracaqsan dedi. Qayıq sahilə yaxınlaşanda qoca adamlara tərəf səsləndi. Gəlin, köməyə gəlin, kömək edin. Adamlar köməkləşib, çətinliklə də olsa delfini qayıqdan çıxartdılar. Və onu tez delfinariyaya tərəf apardılar. Qaravulçu tez qapını açıb, gəlin deyə əli ilə adamlara işarə etdi. Özü də binanın içinə doğru qaçaraq getdi həkimi çağırmağa. Deməli, uşaqlar, həkim də gəldi, delfini yoxladı, yarasına sarğı vurdu, tikiş vurdu və o delfini hovuza saldılar. Çünki axı delfinlər suda olmalıdır, suda olmasa ölə bilərlər də, onlar su heyvanıdır. Hə, bir müddət sonra hamı dağılışıb getdi, bircə babanın nəvəsi heç yerə getmədi. O, delfin balasına baxırdı, göz yaşı tökürdü ki, axı bu niyə belə oldu? Sonra görün o babanın nəvəsi neynədi. Paltarını dəyişdi, üzgüçülü paltarını geyindi və hovuza delfinin yanına düşdü. Və başladı neynəməyə uşaqlar. Delfinlə oynamağa, delfini əzizləməyə, sığallamağa. Delfin də elə bil ki, balanı hiss elədi. Onu hiss elədi və gözlərini açdı. Demək ki, delfin həmin o babanın nəvəsinlə delfin bir-birini başa düşdü. Nəvənin ona nə olar ölmə, nə olar ölmə deməyini də eşitdi və delfin
nəfəs almağa başladı. Demək ki, sağaldı uşaqlar. Gecədən xeyli keçmişdi. Sahildə delfinariyanın yaxınlığında bir delfin ucadan qəribə səslər çıxardaraq bacardıqca hündürlüyə atlanıb dənizə kəllə vururdu. Uşaqlar, bu həmin delfinin anası idi ki, balasından bir xəbər gözləyirdi ki, görəsən, balam sağaldı mı? Və biraz keçmiş onun balası da səsini çıxardır ki, yəni ana, mən sağam, buradayam. Ana delfin çox sevinir və rahat şəkildə dənizə doğru gedir. Balasının sağalıb qayıdacağı günü gözləyir. Hə, deməli, səhər tezdən babanın nəvəsi bala delfinin yaxşılaşdığını görüb çox sevindi. O delfini sığalayıb, bax, mən sənə demişdim, hər şey yaxşı olacaq, bax, gördünmü deyə söylədi. Bala delfin tamamilə sağaldı. Onu yenidən dənizə qaytarmalıydılar öz anasının yanına. Axı, anası darıxırdı uşaqlar. Beləliklə, insanlar yığılışdılar və bala delfini anasının yanına apardılar. Ana delfin balasını görüb çox sevindi. Onun gözlərində minnətdarlıq dolu ifadə var idi. Deməli, bala delfin dərəyə salınan kimi bütün delfinlər onu dövrəyə aldılar. Ana delfin burnu ilə balasının buruna toxunaraq sanki onu öpürdü, əzizləyirdi. Bala delfin də anasının etdiyi hərəkətləri təkrarlayırdı. Və bütün delfinlər bir yerdə geri dönüb babaya da, babanın nəvəsinə də və bütün insanlara öz delfin səsləri ilə minnətdarlıqlarını bildirdilər. Deməli ki, bizim delfinimiz tam sağaldı və delfinlərə qarışdı. Uşaqlar, bu gözəl hekayə üçün də bizim yazıçımız Yaşar Süleymanlıya öz minnətdarlığımızı bildiririk və sizinlə sağollaşıram. Bugün də sizinlə mən idim, sizin İradə Aytel. Sağ olun.